Azərbaycanda elektrik enerjisinin qiyməti bahalaşdı. Amma may ayında suyun qiyməti artdıqda, Tarif Şurası digər kommunal xidmətlərin qiymətinin artmayacağını bildirmişdi. Buna baxmayaraq, ölkədə elektrik enerjisinin qiyməti təxminən 17% bahalaşdı. Görəsən, Tarif Şurasına nə vadar edirdi ki, elektrik enerjisinin qiymətini bir qəpik bahalaşdırsın? İqtisadçı ekspert Natiq Cəfərlinin sözlərinə görə, elektrik enerjisinin bahalaşdırılmasına təklifi Azərenerjidən gəlib. Çox güman ki, Azərişıq Səhmdar Cəmiyyətinin müraciəti əsasında oldu və Azərişıq öz problemlərinin həllinin bir qismini vətəndaşın çiyninə qoymaqla bu prosesdən çıxmağı düşünür. Və niyə bir qəpik sualına gəldikdə burada maraqlı odur ki, faiz etibarilə təqribən 17%-ə yaxın qiymət artıb və bu faizin seçilməsinin səbəbi də məhz qiymətin 6 qəpikdən 7 qəpik olması kimi səciyyələndirir. Yəni, qiyməti öncə 1 qəpik qaldırılmağı ilə bağlı qərar olub, sonra bunun faiz oranı hesablanıb məncə. 1 qəpik olmasının bir neçə səbəbi ola bilər. Səbəblərdən biri odur ki, insanları birdən-birə indiki ağır iqtisadi durumda şoka salmaq və çox kəskin qiymət artırmaq istəmirdilər çox güman ki. Və 1 qəpiyin o qədər də ciddi effekt verməyəcəyini və insanlarda o qədər ciddi təpki doğurmayacağını düşünürdülər. Ekspert Asiya İnkişaf Bankının ötən ay Azərbaycana elektrik enerjisinin təkmilləşdirilməsinə ayırdığı kreditin bu qiymət artımı ilə kompensasiya edildiyini bildirdi. Birbaşa asıllıq var məncə bu kreditlə qiymət artımı ilə bağlı, amma bu söhbət kreditin geri qaytarılmasından getmir. Məncə söhbət faizlərin ödənilməsi məsələsindən gedir. Çünki Azərbaycanın reytingi kifayət qədər aşağı düşüb son zamanlar və Azərbaycana ayrılan kreditlər artıq daha yüksək faizlə ayrılır. Və bunun kompensasiya etmək üçün ayrılan, çox güman ki, bu danışıqlar bugün və ya dünən olmayıb, yəni aylarla, bəlkə də illərlə davam edən danışıqlardır. Öncədən nəzərdə tutulmuş faizlərdən daha yüksək faizlə borclanmağa getməyə məcbur olub Azərbaycan hökuməti, o cümlədən Azərişıq Səhmdar Cəmiyyəti və bu artan faizləri kompensasiya etmək üçün çox güman ki, əhalidən bir qəpik işıq pulunu artırmaqla yığılan vəsait hesabına olacaq. Ölkədə elektrik enerjisinin qiymətinin qalxmasına paytaxt sakinlərinin də münasibəti bir mənalı deyil. Mənfi, çox mənfi. Yəni, çoxları bir qəpik çox cüzi hesab edir. Sizdə... Bir qəpik. Yəni, bugünkü bu iqtisadi böhran şəraitində insanların, yəni, ümumi kütləni əgər götürsək də, böyük əksəriyyət bilir ki, Azərbaycanda işsizlik çoxdur. Çox insanlar normaldan aşağı şəraitdə yaşayır. İndi, təbii ki, imkanı olan adamlar üçün bir qəpik olsun ki, heç bir əhəmiyyət kəsb eləmir. Amma böyük kütləni götürəndə onların büdcəsində çox böyük təsir göstərir. Əvvəlcə suyun qiymətini qaldırdılar, indi də işığın. Birazdan qazın da qiymətini qaldırarlar, lap düzələr. Heç cəmaatı fikirləşən yoxdur. Ümumiyyətcə, hökumət bizi fikirləşmir. Bu kəsib təbəqəyə niyə fikirləşmirəm, başa düşə bilmirəm. Nəyə fikirləşirlər? Bu yazıqlar bilmir ki, işıq pulu kommunalı çatdırsın, yeməyi çatdırsın, məktəbə gedənin uşağın dərdini çəksin. Çox çətin vəziyyətdir. Yəqin ki, maaşlar artsa, o da cüzi hiss olunmaz da. Nə deyim, Allah. Digər kommunal xərclərinin artmasını gözləyirsiniz qiymətlərinin? Ola bilsin. Belə ki, gedir, ola bilsin. Xatırladaq ki, may ayında suyun qiyməti 35 qəpiyədək bahalaşıb.